Mən Musəvi Gülər Mirdamət qızı, 211 nömrəli məktəbin ibtidai sinif müəllimiyəm. 35 ildir mən bu məktəbdə fəaliyyət göstərirəm. Mənim iş yoldaşım Məmmədova Nigar Cavid qızı və onun həyat yoldaşı vəkil Məmmədov Tahir Şəmsəddinoğlu 19-cu ilin oktyabrında məndən Midada ev düzəltmək və oğlumu işə düzəltmək məqsədi ilə toplumda 87 min pul alıblar. O gündən bu günə qədər mən pullarımı qaytara bilmirəm. Cəmi 10.400 manat pul qaytarıblar. O da tikə-tikə qaytarıblar. Qalan pullarımı vermirlər. Məmmədov Tahir deyir ki, mənə heç kəs heç nə eləyə bilməz. Dövlət qurumlarında mənim dostlarım var. Mənim kimi zərər çəkənlər çoxdur. Mən tək deyiləm. Xahiş edirəm, bu işi araşdırasınız və bizim pullarımız qayıtsın. Mən müraciət edirəm bizim prezidentimizə, cənab İlham Əliyeva, Mehriban xanım Əliyevaya xahiş edirəm. Mən qadınam, mən müəlliməyəm, mən Azərbaycan vətəndaşıyam, mən anayam. Xahiş edirəm, bu iş nəzarətdə olsun və pullarımı qaytarsınlar. Təşəkkür edirəm. Mən Ziniyyət Qurban, Tahir Məmmədov adlı özünü vəkil kimi bizə tanıdan və həyat yoldaşı, anamın iş yoldaşı Nigar Məmmədova vasitəsilə tanıdığımız şəxsdən şikayət edirəm. Şikayət etmək məqsədilə bu videonu çəkirəm. Müxtəlif vaxtlarda 4 dəfə, öncə 2000-ci illər ərəfəsində bizdən pul alaraq anamın kredit işinin həll olunması üçün vəkil kimi iştirak edəcəyini bildirmiş və bu işi həll etməmiş. 2023-cü ildə anamdan və məndən 3000 manat, anamdan 2900 manat Mida evlərinin ilkin ödənişinin bir hissəsi olaraq sənədləşmiş işlərin həll olunması üçün vəsait almış. Çünki mən özüm bu işləri həll edə bilmirəm. Birinci qrup gözdən əliləm. Və bu məsələnin həll olunmadığını biz öyrənəndə pulumuzu geri tələb etmişik və pulu geri verməmək üçün müxtəlif vasitələrlə bizi şərləmiş, iftiralar atmış və müxtəlif insanların yanında şərəf və ləyaqətimizi alçaltmışdır yalan ifadələrlə. Bundan əlavə 2023-cü ildə mən ona digər bir hüquqi məsələmin həll olunması üçün də vəkalət vermişəm vəkil olaraq və müəyyən məbləğ yenə vəsait vermişəm. Sənədləri də vermişəm həmin işlə əlaqədar olaraq. O sənədləri də öyrəndə ki, bu vəkil deyil, mən o vəkaləti ləğv etdim, sənədləri geri tələb etdim, vəsaiti geri tələb etdim. O vəsaiti mənə geri vermədi. Sənədləri də Binəqədi rayon polis idarəsinə verdiyini söyləsə də orada olmadığını da öyrəndim və sənədləri də mənə hələ o sənədlərin orijinalı da sadəcə ondadır və mənə sənədləri geri vermir. Və bizə özünü vəkil kimi tanıtsa da vəkil olmadığını öyrənmişik və illərlə bizi dolandırmışdır. Xahiş edirəm, bu məsələ ciddiyə alınsın. Mən Abdüləzizova Zarina, Abdüləziz qızı. Mənim qızım 211 nömrəli məktəbdə oxuyurdu və onun sinif rəhbəri, müəlliməsi Məmmədova Nigar Cavid qızı biləndə ki, bizim ev problemimiz var, öz yoldaşını bizə bir vəkil kimi təqdim elədi. Dedi, bütün problemimizi həll edəcək, söz verdi. Yoldaşı da Məmmədov Tahir Şəmsəddinoğlu söz verdi. Dedi, məsələmizi tez şəklində həll eləyəcək. Çox böyük problem deyil. Belə 8 ilin ərzində bizdən hissə-hissə pul aldı. Ümumi 28 min. İndi hal-hazırda biz onun ucbatından qaldıq evsiz. Pulumuzu da qaytarmaq istəmir. Pulumuzu istəyəndə, hətta pulumu geri istəyəndə kobud şəklində danışır çox. Qışqıra-qışqıra üstümə çox kobud şəklində cavab verir. Cürbəcür bəhanələrlə başımızı aldadır. Gəh deyir, İsraildən pul göndəriblər, hesaba oturmur. Gəh deyir, Rusiyadan pul göndərilib, gəh deyir, Ukraynadan göndərilib. Sayı hesabı yoxdur, onun bəhanələrin.
çox istəyərdim ki, bu ciddi şəkildə bu məsələyə baxılsın. Biz müraciət eləmişik Xətai rayon polisinə, 102-yə müraciət eləmişik. Çox istəyərdim ciddi şəkildə baxılsın bu işə. Çünki bu işdə tək mən deyiləm. Nə qədər ailələr ziyan çəkib bu insanın üzbatından evsiz qalıblar, nə qədər insan işsiz, evsiz, pulsuz qalıb bunların əlindən hamını aldadıb özünü vəkil kimi təqdim eləyib. Çox istərdik ki, bu məsələ ciddi halında qəbul olunsun və həll olunsun.